Mənə toxunmayan yılan 100 yaşasın və yaxud da hər qoyun öz ayağından aslar deyirsən. Amma sən bir insansan, bunu unutmamalısan ilk öncə. Və insan olduğu göstərən əsas fakt odur ki, sən həqiqətlə yalanı, haqlı ilə haqsızı ayıra biləsən. Bu o demək deyil ki, sən kiminsə tərəfində olacaqsan və haqsızı əzəcəksən. Yox, sadəcə olaraq haqlıya haqlı olduğunu bildirməlisən ki, o da özünü haqsız vəziyyətdən çıxarda bilsin. Gün ola bilər ki, sən o vəziyyətdə sən olmuş ola bilərsən, o problemin içərisində, o haqsız vəziyyətdə sən düşmüş ola bilərsən və çırpınarsan ki, kimsə sənin haqlı olduğunu sənə göstərsin. Ən azından bir nəfər belə olmuş olsa sənin haqlı olduğunu görən, bu səni sevindirəcək. İnsanın insan eləyən əsas məsələ məncə haqlının və haqsızı ayıra bilməkdir. Yalanı və gerçəyi ayıra bilməkdir. Yoxsa biz necə insan olardıq?